Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 20-sində Bakıda keçirilən neokolonializm, insan hüquqlarının pozulması və ədaləsizlik mövzusunda beynəlxalq konfransın iştirakçılarına müraciəti BMT-nin rəsmi sənədi kimi yayılıb. Dövlət başçısı müraciətində 21-ci əsrdə kolonializmin davam etməsi və yeni təzahürlərin meyllərinin artmasından Azərbaycanın narahatlığını vurğulayıb, Afrika, Cənub-Şərqi Asiya, Sakit Okyan, Latin Amerikasında onlarla ölkəni işğal edən, sərvətini talayan, xalqlarını uzun illər əsarətdə saxlayan Fransanın həmin ərazilərdə hərbi və bəşəriyyət əleyhinə çoxsaylı cinayətlər törətdiyini, etnik və dini mənsubiyyətinə görə yüz minlərlə dinc sakini soyqırımına məruz qoyduğunu diqqətə çatdırıb. Fransa kolonializminin utanc verici yeni metodlarının bu gün də davam etməsindən təəssüfünü bildirib. Prezident İlham Əliyev eyni zamanda Fransanın dünyada ən çox mina istifadə etmiş ölkələrdən biri olduğuna, Azərbaycanın mina partlayışından ən çox əziyyət çəkən ölkələr sırasında ön yerlərdən birini tutduğuna diqqət çəkib. Dövlət başçısı həmçinin Azərbaycanın qoşulmama hərəkatının sədri kimi kolonializmə qarşı mübarizə aparan və azad olmağa çalışan xalqları dəstəklədiyini vurğulayıb. Stop kolonializm. Stop kolonializm.